ağac bar verəndə başını aşağı əyər. Böyük bir meşədə gözəl bir tovuz quşu yaşayırdı. Bu tovuz quşu həm çox gözəl, həm də çox bilən bir quş idi. O, müxtəlif meşələrdə olmuş, bir çox biliklərə yiyələnmişdir. Meşədəki ən bilikli və ən gözəl quş olması ilə çox fəxr edirdi. Vaxtının çox hissəsini çay kənarında keçirir, çayın suyundan güzgü kimi istifadə edərək özünə baxırdı. Quyruğunu açar, rəngarəng tükləri ilə nazlanaraq gəzərdi. Tovuz quşu özündən başqa heç kimi bəyənmirdi. Gözəl və savadlı olduğu üçün hamının onu sevməsini, maraq və diqqət göstərməsini istəyirdi. Digər heyvanlar da onun özünə razı hərəkətlərindən, acı sözlərindən artıq bezmişdilər. Ona görə də heç kim tovuz quşu ilə dostluq etmirdi. Bircə kirpidən başqa. Kirpi meşədəki bütün heyvanlarla mehriban, şirin dil davrandığına görə hamı onu çox sevirdi. Buna görə də tovuz quşu kirpiyə paxıllıq edirdi. Ürəyində düşünürdü ki, mən belə gözəl, bilikli, bacarıqlı quşam. Heç dostum yoxdur, amma kirpi eybəcərdir. Bu meşədən başqa heç yeri görməyib. Lakin bütün meşə sakinləri onun dostudur. Bir gün kirpi və tovuz quşu yenə çayın kənarına gəlmişdilər. Tovuz quşu özünü suda izləyir, kirpi isə alma yeyirdi. Onların yanından keçən heyvanlar kirpiyə salam verib hal-əhval tutub gedirdilər. Heç kim tovuz quşuya fikir vermirdi. Bundan əsəbləşən tovuz quşu acıqla kirpiyə dedi. Sənə baxıram və məhtəl qalıram. Boyun yox, tükün də yox, gücün də yox. Amma bu qədər dostum var. Sənin kimi çirkin birini necə sevir bu heyvanlar? Kirpiyi gülümsəyərək deyir. Düz deyirsən, mən sənin kimi gözəl yumşaq tüklərim yaxdı. Sən qədər bilikli də deyiləm. Çoxlu tikanlarım var. Amma əsas odur ki, mənim tikanlarım çöldədir. Ürəyimdə heç tikan yoxdur. Qəlbim sevgi ilə doludur. Ona görə də mənim hamı çox sevir. Tovuz quşu dedi. Necə ürəkdə tikan olur ki? Kirpi cavab verir. Əlbəttə olur. Qəlbində başqaları üçün pis hisslər daşıyanlar, özündən başqa kimsəni bəyənməyənlərin, lovğalıq edənlərin qəlbi tikanlıdır. Ürəyində tikanlı olan sevməyi bacarmaz, başqalarını sevməyi isə heç kim sevməz. Amma mən çox gözəlim, həm də bu meşənin ən çox gəzən, öyrənə bilikli quşuyam. Belə biri sevilməzmi? Gözəl canlılar bəyənilir. Amma bu sadiqların yetəri deyil. Hər kəsin sevimlisi olmaq üçün qəlbində gözəl olmalıdır. Mehriban, şirin dil olmalısan, hamıya xoş sözlər deməlisən. Yox, sən səhv edirsən. Tezliklə bunu sənə sübut edəcəyim. Bir həftə sonra tovuz quşunun ad günü idi. O, bütün meşə sakinlərini ad gününə dəvət etdi. Anası ilə birlikdə çoxlu yemək, şirniyyat və meyvə şirələri hazırladı. Səhər tezdən oyanıb, bütün tüklərini təmizlədi. Doğrudan da o çox gözəl görünürdü. Səbirsizliklə qonaqlarını gözləməyə başladı. Artıq axşam olurdu. Kirpidən başqa heç kəs tovuz quşunun ad gününə gəlmədi. Tovuz quşu həmin axşam səhərə qədər ağladı. Səhər kirpinin yanına gedib dedi. Axı mən meşədəki heyvanların ən gözəliyə... Sabahlıya, başqa ölkələrdəki meşələri gəzib, çox şeylər öyrənmişəm. Niyə heç kəs mənim qədrimi bilmir, ad günümə də gəlmir? Çünki sən çox özündən razısan, heç səsi bəyənmirsən. Meşəmizdəki ağaçlara fikir vermişəm. Meyvəsi ağazına necə də başlarını dik tutublar. Amma meyvəsi bol olan ağaclar başlarını aşağı edir. Heç eşitməmişəm. Ağac bar verəndə başını aşağı əyər deyərlər. Bu o deməkdir ki, müsbət keyfiyyətlərin çox olsa da bununla lovğalanmamalısan. Əksinə, daha da mehriban, hər kəslə xoş rəftar olmalısan. Bəli, sən meşəmizin ən gözəl quşusan. Amma bu sənə başqa heyvanlara acı söz deməyə, onları özünə nəsi görməyə ixtiyar vermir. O gündən sonra tovuz quşu bütün səhvlərini başa düşdü. Ağzından çıxan sözlərə də fikir verməyə başladı. Qəlbindəki tikanları təmizlədi. Ətrafındakılara gözəl sözlər dedi. Mehriban davrandı. Qarşılığında isə
özü de sevilen bir quş oldu. Artık Tovuz quşu çay kənarına gidip özünü izləmirdi. Çünkü o həqiqi gözəlliyin dostların qəlbində mihriban ve xoş sözlərdə olduğunu anlamışdı. İnsanı el içində sadəliyi sevdirər. Ağac da bar verəndə başın aşağı əyər. Əziz dostum, ağac bar verəndə başını aşağı əyər atalar sözünün mənası odur ki, insan nə qədər elmli, bilikli, bacarıqlı və gözəl olsa da, bu xüsusiyyətlərinə görə lovğalanmamalıdır. Heç kimi özündən əskik görməməlidir. Əksinə, ətrafında hər kəsə mehriban, qayğıkeş və xoşrəftar olmalıdır. Hələlik dostlar.